şehit anaları, namazı salamlıyorum, ataları, burada da şehitlerimizi karşınıza baş edik. Ve ben çok sevindim. Kollektivimize hakikaten tarif düşür. Allah düşür. Çünkü fikirler, girdim şehitler kıyabanına, bu şehit anasını dediler hele gelmeyin. Bu kollektif ne kadar güzeldi ki siz gelmem burada sizi görsün. Ve bundan da güzel desteği olabilmez, menevi desteği olabilmez. Üçüncü gün anıya bu lazım. o babanı yaşatmaq və onun ətrafında olan xanımlar olsun, bacıları olsun, oğulları olsun, həşbəsi olsun. Bəyhanan ha də bayaq dedi ki, bax elə bir, ki, o, bir söz deyəndə söz çox güclü və təsirli sözdür. Yəni heç vaxt siz gileylənməyin, həyatınızdan narazı olmayın. Çünki mən oğlum şəhid verdi və deyir ki, mən bu günləri bayıq istəyirəm. Mən bu günləri yıxılmamışam. Bu sözləri şəhid anası deyirsə, sizin heç kimin ehtiyarı yoxdur həyatdan sızmağa, düşməyə, intihara. Güclü olmaq lazımdır. Güclü qadınlar, güclü böyük eviniz. Bax o, Ramilin şəhid olmağına səbəb ana sən sənsən. İnsan onu kişi kimi qeyrətli, şərəfli böyükünüzə. O şəhidliyi o kişiyisən ona yaşatmışsın. Bu çeydovla. Bu təməli siz qoymusunuz. Sizlərin verdiyi tərbiyədir, Allaha şükür olsun. Hər anaya şəhid ana adı ismət olmuşdur. Əlbəttə. Uzasın, müqəddəs sən, ailəsən və sənin həm şəxs xidmətindəyik. Sənə xidmət edə bilmək, sənə dəstək olmaq ən böyük səadətlərdən biridir. Ziyarətə getmək istəyirsənsə, gəl bu ananı ziyarət edim. Ziyarətə getmək istəyirsənsə, gəl ananəyə mənəvi dəstək ol. Bundan gözəl həyatda səadət yoxdur. Allah şəhidlərimizə rəhmət eləsin, Allah ruhlarını şad eləsin. Allah sağınız olsun canınız sağ olası. Arzu edirəm ki həmişə ananın bax bu 1 il yox 10 ilə kimi, 10-cu ilə kimi ömrünüz nə qədər sağdı, hər il bax anamızın yanında olasınız inşallah. Təşəkkür edirəm sizə. Çox sağ olun. Sağ olun. Sağ olun. Gəlin.